Nazirlər Kabineti buğda və onun qiyməti ilə bağlı qərar verib. Belə ki, Başnazir Əli Əsədov ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məmulatlarının qiymətinə mənfi təsirlərinin azaltılması ilə bağlı əlavə tədbirlər barədə qərara dəyişiklik edib. Beləliklə, un istehsalı üzrə subsidiyaların məbləği artırılıb. Yeni qərarla un istehsalçılarına verilən subsidiyanın hesablanması üçün 1 ton unun topdan satış qiymətinin yuxarı həddi 520 manat müəyyən edilib. Hansı ki, sentyabrın 1-nə qədər un istehsalı ilə məşğul olan şəxslərə satılan unun hər tonuna görə 35 manat məbləğində subsidiya ödənilib.